Selam aziz dostlar, biz yine Balıbolu'na çıkmışız. Eğer bizi izleyirsinizsə, gördünüz ki biz bundan önce Durna balığı ovladık, sonra Kaban ovuna gittik ve karara geldik ki bu defa Durna balığı ovundan farklı diğer bir balığı ovuna çıkar. Ve bunun için de bir yer seçtik. Bakın siz kadrlarda da görürsünüz ki biz o gittiğimiz yer bir kanaldı ve sağı solu kamışlık olan dar bir yol vardı. Ve karara geldik ki, gidek görək bu kanalda ne balığı ovlayabilir? Esasen orada şirbit balığı, sazandı, bir de naka balığı olur. Ancak biz oraya gelende doğrusunu deyim, bizim çekiliş için mekan ürək açan olmadı. Ve karara geldik ki, mekanı değişecek. Komandamızla məsləhətləşdik və qərara gəldik ki, təxminən 220 kilometrlik bir məsafədə yerləşən Şəmkir su anbarına gəlir. Çünki biz bu il heç Şəmkir su anbarında olmamışıq, çəkilişlər etməmişik. Əsasən payız aylarında, bax bu aylarda Şəmkir su anbarında yaxşı sazan ovlama olur. Mən bilmirəm indi biz nail olacaq, sazanı tuta biləcək ya tuta bilməyəcək. Əgər tutsaq, bir yemek pişiririk. Balığa gələndə ilk öncə bu insanlar dincəlmək üçün gəlirlər. O balıq tutmaq ikinci plana keçir. Təbiətdə vaxt keçirirlər. O baxı suya baxmaqdan doymurlar. Şəhər mühitindən əlbəttə ki kənara çəkilib belə bir sadə, sakit bir yerdə olmağı özləri üçün belə deyək də bir rəva bilirlər ki, gedək biraz dincələk. Və biz də indi yoldayıq, Şəmkir su anbarına gedirik. Biz çöldeyik, bizi izleyin. Bak, güneş yeni uyanıp, çünkü biz gece yol geldik ve seher güneş uyanında gelip çattık bu mekana. Neler baş verdiğini bilmek isteseniz, Astive'ni izleyin. Çünkü çöl adamın macera aktarışında Astive'de daha da maraqlı olur. Kermay balığı.
Axır ki gəlib məkana çatdıq. Tilovlarımızı atıb gözləməyə başladıq. Təxminən bütün bu proses bir saat çəkdi. Bir dənə şərmayı balığı tutdum, yəni el arasında buna şamayka deyirlər. Bir dənə də çapaq balığı, yəni kiçik. Doğrusunu deyim, bura çox mənzərəli yerdir, çox gözəl yerdir. Suyu belə içməlidir. Çünki bax, Kür çayının üzərində inşa edilmiş səhv eləmirəmsə 4 ən böyük su anbarlarından birincisi məhz bax bu Şəmkir su anbarıdır. Və sonra gedir Yenikənd su anbarı, Mingəçevir su anbarı, Varvara su anbarı. Yəni bu ərazilərdə tutulan balıqların ətində xeyli fərq var. Çünki şirin suda böyümüş balıqlardır. Fərq etmir hansı balıq olur olsun. Azərbaycanın özünə məxsus bir gözəlliyi var bax bu ərazilərdə. Çünki boz dağlar, sonra yulğun meşələri və əlbəttə ki su anbarı. Neyniyək? Oturub gözləməliyik və mən də Qarabağdan gətirdiyim çəkili otundan və Qantəpərdən dəmlədiyim bir çay içim. Sonra 1-2 saat yenə burada biz çəkilişlərimizi davam etdirəcəyik. Çalışacağıq ki balıq tutaq. Əgər hava şəraiti imkan versə, həmin o balıqdan da bişirək. Hələ ki, 2 dənə kiçik balıq tutmuşuq. Biz çöldəyik, bizi izləyin. Əziz dostlar, iki şamayka, bir dənə də çapaq balığı kiçik. Balıqlarımızı atırıq bura. Burada bişan balıqla, yəni digər restoran mı deyim, evdə mi deyim, tam fərqli olur. Gördüyünüz kimi balıqları öz tutduğum suda təmizlədim. Şərmayı balığı Azərbaycan ərazisində ən populyar balıqlardan biridir, yəni Azərbaycan ərazisində. Çünki bu balığı, deyərdim ki, Kürqırağı bütün bölgələrimiz xoş görür. Hətta Bakıdan belə gəlirlər Mingəçevirə, Samoğ olsun, Şəmkir olsun bu balığı yemək üçün. Çünki bu balığı burada xüsusi formada hazırlayırlar. Bir dəfə vaxtımız olar, o balıq verilən yerlərin birinə bir də gedərik, görək orada. Mən bu formada hazırlayıram, bir də bunu tamatda hazırlayanda yaxşı olur. Yəni, pomidor tamatında çox dadlı olur. Balığımız bişsin. Bir dadına da baxarıq. Görək. Oh, qızarır. Qızarır, qızarır. Bax, beləcə biz çalışırıq Azərbaycanımızın müxtəlif bölgələrini o bölgələrə xas olan formada sizə təqdim eləyək. Çünki bax, bu ərazilərin özünə məxsus həm yemək hazırlama qaydası var, həm insanların təbiətə münasibəti fərqlidir. Yəni, əsas, bax, burada məqsəd olur ki, bizə bəxş olmuş
bəxşedilmiş deyərdim ki, bu təbiəti qoruyaq. İndi yaxşı ki, heç olmasa tutduq balıq. Elə olur ki, siz gəlirsən, heç nə tutmaq olmaz. Biz daima fərqli macəralar axtarırıq özümüz üçün. Balıq çox da dalınıbdır, həmişə deyirəm. Bunun dadını bilmək üçün burada olmaq lazımdır. O da hər adama qismət olmur. Ancaq bizim operatora, rejissora, redaktora qismət olur. Çünki bunlar həmişə mənimlədir. Mən həmişə çalışıram. Bu prosesi biraz uzadım. Çünki mən bilirəm ki, onlar da balıq yemək istəyir. Nə deyim? Bu yeməyin dadını bilmək üçün burada olmaq lazımdır. Tez, keyfiyyətli və orqanik. Çöldəyik, biz izləyik. Əziz dostlar, bax bu dəfəki macəramız da belə başa çatdı. Doğrusunu deyim, bu dəfəki macəramız biraz belə çox uzaq yol getdik. Çünki ilk öncə Aran bölgəsinə getdik, orada alınmadı və qərara gəldik, gələk bura, Şəmkirə. Bura Şəmkir su anbarıdır, bayaq öncə də qeyd etdim. Doğrusunu deyim, burada hər şey gözəldir. Bir xeyli vaxt keçirdik, əsas odur. İstədiyimizə nail olduq, balıq tutduq. Az da olsa bişirdik, yedik və bu gözəlliyi görüb sizə təqdim etdik. Və burada, bilir ki, gəldiksə bura, yenə gəlmək istəyirsən. Çünki buranın yay aylarında mən olmuşam, doğrusunu deyim, günüzlər çox isti, ancaq axşam sərin olur. Nə xoşuma gəlmədi, nə məni qani etmədi. Məni qani etməyən, doğrusunu deyim, biraz suyun az olmasıdır. Biraz suyun səviyyəsi çox düşüb aşağı. Bu anbarlar ilk öncə inşa olunan vaxtı Azərbaycanın suya olan ehtiyacını tam ödəmək üçün inşa edilibdir. Bunlardan bir neçə dənədir, hələ işğaldan azad olunmuş Qarabağımızda yenilərdə inşa olunur və bilərəkdən payız-qış aylarının yağıntılı keçməsi ilə əlaqədar təxminən 8-10 metr, bax gördüyünüz o ağac suyun altında olubdur, yəni ağac suyun içərisində olub, 8-10 metr suyun səviyyəsini salıblar aşağı. Bu da gələcəkdə yağıntıların çox olması, bu gölün yenidən dolması və belə deyək də fəlakət deməzdim, xoşa gəlməz hadisələrin qarşısını almaq üçün nəzərdə tutulub. Çünki yağıntılar olduqca mərhələli şəkildə, bax, burada suyun hövzəsi, səviyyəsi qalxacaq. Lazımdır ki, asudə vaxtlarınızı təbiətdə keçirəsiniz. Mən şəxsən təbiətdə daha çox olurlar. Mənim çoxlu dostlarım var. Məni restoranlara çağırırlar. Hansısa belə şov proqramlara mən xoşlamıram elə yerlər. Mən xoşlayıram boş vaxtlarımı ancaq təbiətdə keçirim. Və sizə də məsləhət görürəm. Gəlin təbiət qoynuna. İlk öncə bu gözəllikləri görün. Və sonra mən əminliklə deyirəm ki, sizin təbiətə olan münasibətiniz dəyişəcək. Çünki siz istər-istəməz təbiətə daha çox vurulasınız və çalışasınız, bu təbiət üçün əlinizdən gələni edəsiniz. Bu nədir? Çirlənmənin qarşısını, yəni bu su hövzələri ətrafında ən çox bura gələn insanların atdığı o plasmas butulkalardır, salafan paketlərdir. Yəni, bax, bunları gördükdə siz çalışasınız ki, özünüz oraları təmizləməsəz də insanlar arasında bir az təbliğat aparasınız ki, təbiətimizi qoruyaq, onu təmiz saxlayaq. Biz şəxsən hər çəkilişə gələndə hansı ərazidə bir az çirk görürsə, onu əlbəttə ki, biz salafan paketlərə yığıb özümüzlə şəhərə aparırıq.
Neye göre çoxlarının sual verir ki, onu efirə vermirik. Biz istəmirik bunu. Hər dəfə efirə verək, siz də bunu görəsiniz. Çünki biz istəyirik, həmişə təbiətimiz bax belə təmiz, gözəl formada olsun və istəmirik ki, o zibilli əraziləri təbliğ eləyək. Biz çalışırıq ki, həmişə təmiz ərazilərimizi təbliğ eləyək və kadr arxasında biz o zibilləri təmizləyirik və biz çalışırıq bütün diqqəti yönəldək Azərbaycanımızın bu təbiətinə, bu gözəlliyinə. Mənim ən böyük arzumdur bütün Azərbaycan ərazisində bax bu salafan paketlərdən, bu zibillərdən qurtulaq. Bu da bizdən asılıdır. Onun üçün də gəlin həmrəy olaq, bir olaq, təbiətimizi qoruyaq, onun təbii resurslarını qoruyaq. Biz çöldəyik. Daha da maraqlı görüntülər, daha da maraqlı balıq tutmağı, ovu görmək istəyirsinizsə, mütləq Astv-ni izləyin. Çünki Astv-dən başqa yerdə siz bunu görə bilməzsiniz. Biz çöldəyik.